Salam, mumtaz düyümüsü aldım. Buyurun, baxın, mumtaz. Hər şey normaldır. Açdım təzəcə. Və içində, bax belə, bir qara-qara, deməli, maşqara deyirlər də. Yəni, balaca cücülər var. Mən başa düşürəm ki, aşın üstündə qarası olur da, bu dərəcədə qara yox. Baxın, dostlar. İndi kimsə deyə biləcək, indi çıxacaqlar, bəyanat verəcəklər ki, baxın, bulan baxın. Deyəcəklər ki, yox, siz belə eləmsiniz, mənim heç bir düğünlə heç bir münasibətim yoxdur. Baxın, ayda ildə bir dəfə aldım bu düğünü, uşaqlara axşamda qonaq gələcək. Aş pişirməyə, buyurun. Gözləyin hələ. Budur həmin mumtaz düyüsü. Bircə saniyə. Açdım mən, görəsiniz. İçində bunun nələr var. Və indi açmışam, yeri gəlmişkən bunu. Tökə görə burada harada. Bu qara-qara. Deməli. Bu qaranın üstündə qara görünməyəcək. Saniye. Bunu yalnız belə bilmək olar. Gözlüyün suyu bağlayayım. Bir saniye. Baxın. Mən dökürəm bunu. Buran. Baxın. Qarışdırıram. Baxın. Üzə yenə qara-qara, bax belə aşın qarası çıxır da. Görürsünüz? Mən başa düşürəm indi bəzən cəmatın, bu pandemiyə görə bəzi yerlər bağlıdır, cəmatın ət almaq imkanı yoxdur da, bu dərəcədə yoxdur. Baxın, dostlar, gəlin mən burayı eləyim, sonra deməsinlər ki, sən, aha, buyurun, buyurun, bircə saniyə, qara, baxın. Hara getdin sən dostum? Qaran üstündə biraz. Aha buyurun. Ölüb. Baxın. Buyurun. Niyə buna indi? Kifayət qədər də belə deyə də biraz bahalıdır nisbətən, digərlərinə nisbətən olan düyüdür, bahalı düyüdür. Gəlin bunun bitmə tarixinə də baxaq. 02-24 expiry. Baxın, 02-24. Nəyə? Başa düşürəm, təbii məhsuldur, dadlıdır. Amma, baxın, buyurun. Burada da elə ölüsü. Niyə bunu, cəmat? Mən bunu nətər qonaqlara yedizdirim indi? Cavabını bilirsinizsə, mənə də yazın.